Sən mal, nə var nə? Yatmamısan. Hələ bir cavanla yoxlayıram, gör nə edirlər, nə edirlər. Sənə dedim, dən yazım. Yatmamısan sən. Yəni, Facebookda, WhatsAppda varsansa demək yatmamısan. O yazırsan. Yəni, yoxsansa demək yatmısan. Şükür Allah, yoxsan yatmısan. Yəni ki, sən üçün mənim həcili borcumdur. Yəni, bunu yerinə yetirim. Sən bilməzsən bu necə şeydir. Həci bir başqa şeydir ya və. Bunu bilin, hamınız bilin. Həci başqadır. Həci qaşdır, həci gözdür. İnsan görməsə necə yaşaya bilər? Heç nə. Həci gözdür. Gözün ağıdır, qərisidir. Həci bəbəkdir. Həci ağızdan çıxan sözdür. İnsan ürəyi olmasa yaşaya bilməz ya və. Həci ürəkdir, döyünən ürəkdir. Görmürsən cəmaat kardiyama çıxartdı, çıxırsın həci. Yəni həci başqadır. Sən bunu bil ya və. Bil və cavanlara deyinə. Həci tamam başqa bir şeydir ata. Sən bunu bil yenə. Həci deyiləndə eyli cahan gördü, fəxan, fəncü, təxal durmalı dayağa. Ki həci gəlir. Sən bunu bil ya və. Həci başqa bir şeydir ata. Aa, süzənçilik hamısının ağlağı ya. Həci başqadır da ata, bunu vurun da beynimizə də. Mən də nə yapsa deyim. Həci deyiləndə bütün el aləm, bütün kəndlər, rayonlar, şəhərlər hamısı həcinin həci deməlidir. Həci başqadır. Yəni siz bunu bilməzsiniz, cavanlarsınız. Mən yəni bunu sizə başa salıram ki, atam bilginən ki, həci başqa şeydir. Baxıram şəkillərinizə cavan-cavan şəkillər çəkdirirsiniz, Instagramdır, nədir bilmirəm. Həci belə şeylər bilir. Facebook belə qədir, həci belə şey bilir. WhatsApp-ı indi açdırdım, siz cavanlığa yoxlayım, yəni silirəm. Həci girməz. Yəni atam sən bunu düz başa düşünən ha. Deyərsən həci məni sıxır. Bilirəm siz həciyə qeydməzsiniz, həcinin üzünə ağ olmaz. Ancaq bunu bilin ki, həci sizi istəyir. Həci sizi ilə nəfəs alır. Siz həcinin döyünən ürəklərsiniz. Siz ölsüz, həci də öldü. Aa, həci ürəkdir axı bəyaz dedim, həci nəfəsdir. Siz görməsəniz mən öldüm, həci gözdür, göz bebeğidir, qarısıdır, ağıdır. Qaş olmasa insan necə olar heç nə? Həci qaşdır. Həci kiprikdir, ya bə. Bilin bunu ata. Yaxşı gecən xeyir.